Salam tamamımızın əziz izləyiciləri. Bu gün sizə masalsız dairəsinə 8900 metr məsafədə yerləşən 2.3 hektar sahənin çərçivəsində 7 otağlı, 2 mərtəbə həyat evi təqdim edirəm. Burada gördüyünüz kimi evimizin estetikə qormaq üçün çəkilir. Yaxında zəhmətonosu yaxından çək. Həyatında bezəq qurmaq üçün, oturmaq üçün, piknik eləmək üçün gözəl yeri var. Bu hissədə dəsə 2 dənə, 3 dənə maşının daxil olur. 15 dəyərimizin birinci mərtəbəsində qaraj hissəsi ilə yerləşir. Belə gözəl geniş bir qaraj hissəsi var. Evimizin istiliyi sistemi kombi sistemidir. Evin bir tərəfinə keçmək olar. Yaxınlaşaq evimizin otaqlarına sizə təqdim edirəm. Deməli, əziz izləyicilər, bura evimizin birinci mərtəbəsidir. Birinci mərtəbəsində Qarajə keçid üçün qapı var. Bura evin kiçik bir xidməti otağıdır. Bura isə evimizin birinci mərtəbə ikinci böyük bir yataq otağıdır. Bu hissədə isə sanitar qovşağı yerləşir. Burada evimizin qaldovkası. Artıq əşyalar nə varsa qoşmaq, qoymaq olar. Gəlin ikinci mərtəbəyə. İkinci mərtəbə ilə siz yaxından tanış edirik. Əgər çox diqqətli, birinci mərtəbəyə qədər Bir ümumilikdə qoşa kubiklə iş olunub. Birinci mərtəbədən sonra ikinci mərtəbə tək kubiklə iş olunub. Bura evin qonaq otağı. Bura ikinci mərtəbədə sitçi xudmanı bir otaq. Gördüyünüz kimi ikinci mərtəbədə belə geniş bir hol var. Bura isə digər yataq otağıdır. Ev kombi sistemindən təchiz olunub. Gördüyünüz kimi bura isə geniş bir mətbəxtir. Mətbəx mebeli üzərində veriləcək. Yataq otağında spaninin üzərində veriləcək. Keçək digər yataq otağını göstərəm sizə. Bu da isə digər otaqlı təklif. Gördüyünüz bu mebel dəsti Spaniyada evin üstündə alan adama hədiyyə veriləcək. Nəzərinizə çatdığım ki, bir daha evimiz 2.5 sotun içində tikilib. 7 otaqlıdır. 7 e, otaqlıdır. Kombi sistemlə təchiz olunubdur. Çox keyfiyyətli inşa olunub. Masaza dairəsindən 800-900 metr məsafədə kanalı izlemeyi ve abone olmayı unutmayın. Sağ olun.